Müqəddəs Qurban Bayramı əsrlər boyu insanların həmrəliyinə, mənəvi saflaşmasına və imamlarının kamilləşməsinə xidmət edir. Dünya müsəlmanlarının ən şərafətli bayramlarından olan Mübarək Qurban Bayramı günü Abşeron rayonunun bütün kənd və qəsəbələrində qeyd olunub. Rayon ərazisində xırda və iri buynuzlu heyvanlar kəsilərək yardıma daha çox ehtiyacı olan şəxslərə paylanılıb. Rayonun Məhəmmədi kəndində rayon icra hakimiyyətinin təşəbbüsü ilə bələdiyyənin daxili imkanları hesabına qurbanlıq heyvanlar kəsilib. Kəsilmiş heyvanlar xüsusi ustalıqla doğranaraq selofan torbalara yığılıb. Bayram münasibətilə kənddə yaşayan şəhid ailəsinə, Qarabağ müharibəsi əhlilərinə, veteranlara, məcburi köçkünlərə, kimsəsizlərə, tənhalara və yardıma daha çox ehtiyacı olan 275 ailəyə qurban payları paylanılıb. Tədbirə gələnlər bütün müsəlmanları təbrik edib, bu əziz gündə uca yaradandan hamıya mərhəmət və məğfirət diləyib. Həmçinin Qurban Bayramı münasibəti ilə bu günlərdə ehtiyacı olan hər bir vətəndaşa kömək göstərilməsinin əhəmiyyətindən danışıblar. Bundan əlavə, Məhəmmədi Bələdiyyəsi tərəfindən Qurban Bayramı münasibəti ilə kənddə yaşayan imtiyazlı ailələrin övladları üçün məktəbli formalarda paylanılıb. Bayram münasibəti ilə Abşeron rayonunun Saray qəsəbəsində də qurbanlıq heyvanlar kəsilib. Qəsəbə bələdiyyəsi tərəfindən təşkil edilən kəsimlər müxtəlif istiqamətlərdə həyata keçirilib. 300-dən çox imtiyazlı ailə üçün nəzərdə tutulmuş qurbanlar kəsilərək paylanılıb. Rayonumuzun icra başçısının göstərişlərinə uyğun olaraq biz də qəsəbəmizdə Qurban Bayramı ilə əlaqədar 300 ailəyə, imtiyazlı ailələrə, kimsəsizlərə, şəhid ailələrinə qurban payları kəsib paylamışıq. Qurban Bayramı rayonun Aşağı Güzdək qəsəbəsində də böyük coşku ilə qeyd olunub. Rayon icra hakimiyyəti tərəfindən bayram münasibətilə xeyli iri və xırda buynuzlu heyvanlar müəyyən olunaraq kəsilib və qurban əti kimsəsiz və ehtiyacı olan ailələrə verilib. Abşeron rayon icra hakimiyyəti başçısının Aşağı Güzdək qəsəbəsi üzrə icra nümayəndəsi Böyücəq Həsənov müqəddəs Qurban Bayramı münasibətilə hər kəsi təbrik edib, bildirib ki, bayram günlərində hər kəs öz xeyirxah əməlləri ilə ehtiyacı olan insanlara yardımlar etməli, onlara kəsdikləri qurbanlardan pay göndərməlidir. Aşağı Güzdək qəsəbəsində həyata keçirilən tədbir də Abşeron rayon icra hakimiyyətinin təşkilatçılığı ilə reallaşıb. Qəsəbəmizdə olan imkansızlara, şəhid ailələrinə Qurban Bayramı münasibətilə həmin bu kəsilən heyvanlardan sovqatlar göndəririk. Ona görə də mən sizin hamınızı, qəsəbə sakinlərimizi təbrik edirəm. Uzun ömür olaraq can sağlığı arzulayıram. Məlumat üçün bildirək ki, Abşeron rayon icra hakimiyyətinin təşkilatçılığı ilə kənd və qəsəbələrdə yaşayan ümumilikdə 1300-dən çox ailəyə qurban əti paylanılıb. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.